Salam hörmətli və dəyərli izləyicilər. Bugün mən Kamal yenə də sizlərlə birlikdəyəm. Bugün sizlərlə bir şey bölüşmək istəyirəm. Dünən axşam izləyicilərdən biri sahildə təsadüfən görüşdük. Özdə ləzgi idi. Neysə biraz söhbət elədi, öz təklif və iradlarını bildirdi. Dedi ki, falan misal üçün filan şeylər var ki, onları aradan qaldırsaq, deyəlim. Mən onun fikrincə daha yaxşı olar filan şeylər var ki, misal üçün belədir, elədir. Əsas da bir mövzuya toxundu. Deyir, mən motosikletə marağı sizin videolarınıza baxa-baxa marağımı artırmışam. Motosiklet də sürmək istəyirəm, almaq istəyirəm. Əsas bir məsələyə gəldi, çıxdı ki, yəni hal-hazırda bu qardaş taksi işləyir. Taksi işləyir. Və deyir ki, şəhərdə bəzi motosiklet sürənlər var ki, onlara görə hamının adını pisləyirlər. Deyirəm, qardaş, niyə də? Yəni, hamı niyə pis olmalıdır ki? Misal üçün, biri pis sürürsə, ona görə mən niyə cavab verməliyəm ki? Və yaxud da mənim adım niyə pisə çıxmalıdır ki? Deyir ki, baxıram güzgüyə, hətta yol patrol xidməti ilə də bu barədə kiçik bir diyaloqumuz oldu, söhbətimiz oldu. O da eynisini deyir. Deyir, maşında gedirəm. Baxıram ki, arxamda solumdadır. Deyir, bir də qabağıma baxıram ki, uca qabaq sağ tərəfində dayanıb motosiklet. Həmən motosiklet. Bir göz qırpımında deyir, nə tərk keçirsə, heç, yəni bilmirsən də haradan gəldi, hara keçdi. Yəni, çoxsu da bu motosiklet sürənlər haqqında danışanda, bu kobud sürən, yəni ağızlarına gələn deyirlər də, ağızlarına gələn deyirlər. Və bəzilərinə baxsan ki, həqiqətən də haqlıdırlar da deyirlər də. Camaatın həyatını risk atırlar, camaada problem yaradırlar. Gedir, girir camaatın maşınına, deyir ki, hə, günah səndədir, sən vurdun məni. Gedib özünüzü bədbaxt eləməyin də, bəs dilində. Gedir, girir, oravızı-bravızı sındırırsınız və yaxud da ölürsünüz və yaxud da kimisə vurub öldürürsünüz. Eləməyin də belə, mən də bərk sürürəm, razıyam, mən də bərk sürürəm, mən də motosiklet sürürəmsə, haradasa qayda pozuram. Amma, yəni, bilirsiniz necədir, bespirdəli deyil də, yəni, harada necə istədim, elə də sürüm. Bəzi nüanslar var ki, bəzi yerlər var ki, orada mən də sürət sürürəm, amma kimisə həyatını riskə ataraq deyil. Yəni, mən öz sürüşümə güvəndiyimə görə rahatlıqda özüm-özümü risk atıram, belə deyək. Yəni, kimisə həyatını risk atmıram, kiməsə narahatçılıq vermirəm. Yəni, boş yoldu sürürəm, tamam. Amma bəziləri var ki, görürəm də, qırmızıda gəlir, qırmızıda keçməyi bir yana, protiv qalxır yuxarı, qırmızıda keçir, hələ bilir, protiv də qalxır. Qabağını qaldırır. Propqan içində. Salamatçıqdır. Hə. Yəni, hoqqa çatmayın da, bəssin, cəmaat üçün yığılıb boğaza. Normal sürənlərin də adı sizlərə görə pis adlandırılır. Yəni, ən azından mən də motosiklet sürənəm, bir-birimizi başa düşməliyik. Ən azından insan biraz özünü hörmət eləyər. Salam eləkim. Qardaş, motosiklet sürənlərdən nə qədər razısan, nə qədər narazısan? Çox pis sürürlər. Elə mən də o barədə çəkiliş edirəm, prosto sürücülərin fikrini öyrənmək istəyirəm. Allah köməyin olsun. Yəni, bu da elementar bir sürücü daha, yəni yaxınlaşdım, sadəcə yaxınlaşdım. Motosiklet sürənlər necə? Çox pis sürürlər. Demir, ha, bəziləri çox pis sürür. Çox pis sürürlər. Budur. Bu günləri ancaq sürücülərin fikrini öyrənəcəm. Motosiklet sürənlər necə sürür? Keç, qardaş, keç, sarıdır, keç. Oha, buna xamlıq deyilirsən, Kamal. Buna xamlıqdır, skorsda motosiklet söndürərlər. Bir abur olduq. Qaşda, qırağada, ala. Yol keçməyə nə bax, hə, bunların? Bəli, dostlar, bu günlərdə, demək olar, şəhərdə qasırğa var.
80 kilometredir sürəti küləyin nədir? Hal-hazırda yəni məndən sürətlidir küləy. Amma yenə də çıxmışam işə. Yəni düzdür bu çox risklidir. Çünki həm mənim təkərlərim keçəldi. Həm yer sürüşkəndir, həm də küləkdir. Bu vəziyyətdə nə edirəm? Qoşuram avarinkanı. Bala-bala gedirəm özüm üçün. Küləkdə hara aparsan Fazil, hara? Hələ bu ağırlığında maçı qeydi belə oynadırlar. İndi gör bu Nama tufan neynir də, yəni bu küləkdə Nama tufan neynir? Var, uşaqlar var, işləyirlər. Mən düz deyə, mənim də o qədər, yəni vecimə deyil, belə küləy oldu, nə oldu, mən işləyirəm. Təcrübə də rol oynayır, biraz da bəxt rol oynayır, yəni hamısı təcrübə deyil. Küləy bəzi yerlərdə elə vurur ki, adam buramı vurur, tulluyur kənara. Əlbəttə ki, amma təcrübə də önəmlidir. İndi görək bu günləri başımıza nələr gələcək. Misal üçün, keçən səfər küləkdə sürətlə gedirdim. Bir də baxdım ki, orası qaraltı var. Yaxşı biraz sağ elədim belə. Nəymiş? Zibil qabını külək yolun ortasına itəliyib çıxardımmış. Yəni, mən ona girsəydim, olacaqdım fətir. Gəl, gəl. Deyən mikrofonu da çıxardım, səsimiz də tam eşitsin. Çayı hava ilə əlaqədar olaraq qaldırıblar qiymətin. Bir stəkanın 1 manata verirlər. Dözməli. Əzafət elə, 1 manata verdik, 2 stəkan çay verirlər. Gəl, gəl, sən də gəl, gəl. Gəl, Harun. Harun sənə tələbən oldu da səhvələrini çıxarmaq, düzdür. Kəman... Gəl, gəl, kamera, kamera çəkir, kamera, gəl. Gəl. Kuryerin günü. Günümüz güzəranımız. Gün yoxdur, qaqaç, gün yoxdur. Gün bu deyil, deyil, deyil gün. Vay, vay, vay. Yəni, çıxmışıq. Bəli. İşləməyə hədədik, gələk restorandan bir stəkan çay. Günə, günə, günə bax, sən Allah, günə bax, ona bax. Gün budur, bəli. Yaşayışdır, yaşayışdır. Fırlat da bir yana, mənə çəkmir axı, biz səhmir. Mən sənə görəm, işə çıxmamışdan öncə bir iki stəkan isti süt mahiyyə qəbul edəyəsiniz, bu yerlər. Getdim, görəm, təhərəm sizi. Davay, müqayət ol. Arxama daş bağlayardın, kubik qoyardın, maç qeydin, çəkisi yüngüldür, külə yaparmasın səni. Nə pis momentdə döndü, çıxdı zəyə qalağıma. Az qala pürürsə arxa sidinədə oturacaqdıq. Deməli dostlar, mən sizə son qəzamdan danışmaq istəyirəm. İndi bəziləri gördü, şahmat klubun arxasında oldu. Elə yəni yeni açılan bir yer var, Two Bikers. Restoran tipli bir yerdir, motosiklet sürənlərin yeridir. Yəni belə düzdür, kənardan da insanlar gəlib əylənirlər, elirlər. Orada oturmuşdum və birdən getmək qərarına gəldim. Çıxdım elə ara küçəklə. Sadəcə bunu danışmaqda məqsədim, mən bu qədər vaxt sürürəm. Yəni sürdüyüm vaxt ərzində ən böyük səhvim idi də bu. Sürüşdə ən böyük səhvim idi, elədim. Və körpücük sümüyümü sındırdım. Körpücük sümüyü də biraz, yəni elə bir sümüydür ki, daim ağrı verir insana. Gözləməli olduğum 4 yolda gözləmədim. Yəni nəyə əsasən gözləmədim? İndi hamıya maraqlı gələ bilər də ki, necə oldu Kamal, sən hər dəfə deyirsən belə elə. Çatmamışdan qabaq bir iki dəfə miqat elədim, işıq vurdum ora. Və yolda qaranlıq idi, gördüm ki, maşın işığı yoxdur. Fikirləşmədim ki, yəni oradan maşın gələr. Yəni gəlsə işığı yanar. Ona görə də bastım təzdən qaza. Elə o bastım, bu bastım. Maşının sol tərəfindən dəydim. Motosiklet nə isə də böyrün cırıq-cırıq elədi maşının. Uçdum, düşdüm bu bir tərəfinə. Bir də ayıldım ki, yerdə gülürəm. Millət də başımdadır. Yəni demək istədiyim, diqqətli olun, bacardığınız qədər. Bacardığınız qədər diqqətli olun. Normalda mən elə bir aşıfqa bıraxan deyiləm, amma yəni olur da bəzən. Necə? Qarışma
Sənətkar 59%'dir. Ne yiyeyim? Powerbank'ı verim. Buralarda ol, gəlcəm. Saat 3'de vereceğim sən. Qadaş 3'de. Necə? Qışqırma. Adam tutturarsa qışqırma. Deyirəm qışqırma. Dırınqlet sürürsən, elə bir səsini tonunu artırırsan, hə? Saxla dönmək istəyirsən. Saxla. Saxla düş. Nə oldu, çatmadı? Ay, sabab elə. Eşdiysən məni, xoruz yoxdur, amma yəni də səhər açılır. Ay, bəli, ay, yəspadarı bəli qazar. Başa düşdün? Ay, deyirəm, görmədim, başa düşdün. Görməlisən sən. Sən siqnal verdim, sən arxadan bana baxırdın. Arxada gördün sonra belə elədim səni. Hə, mən belə baxandan sonra elədim. Görmədim axı, onu sonra görmədim səni. Gördünsə kör olasan səni. Hə. Gördün nəsə olub ola. Hə, nəsə olub. Görsən yavaş yavaş kör olursan deyəsən. Bu nə oldu? Nəşədə. Burdan YouTube izləyicilərinə nə demək istəsən? Bu kadrı yerləşdirəcəm YouTube-a. Yolsuz Kamala səhifəsini izləyin. Ruska, nəsə kadrı? Var mı? 10500. Amma mən deyirəm 100000 olsun inşallah. İnşallah. Bu olanda bir dənə Kamal yeşə bir dənə tor. Səndən bizə hədiyyə. 100%. 100%. Nəyə ki, yekə tort, tortlar ola bilər hətta. İzləyicilərdən də kim gəlmək istəsə gələ bilər. 100%. Niyə də yox? Özə qəşəm ilə yer tuturuq Allah izni ilə. İnşallah. O vaxta qədər karantin marantizat ləv olacaq, özə COVID-19 yoxa çıxacaq. İzləyicilərin sözüm var nəsə? Hamısı sevirəm, Filistin, Kamalı izləməli bir nəsə qardaşdır ortaya. Bəli, davam edin. Bir daha bir sən nəyin çəkilişini eləyirdin? Bütün millət onlardan narazılıq eləyir. Yol patrol xidməti ilə söhbət elədim, taksi ilə söhbət elədim. Bir sən nədir narazılıqları? Bu eşşək kimi sürənlər var, kamikaz eləyirlər. Alır tufanı bu günləri, çıxır yola, gedir girir kimsə təkərinin altına, nə bilim, kimsə bədbaxt eləyir. Ailə tərbiyəsi görürəm. Eşşək mərfətli bir heyvandır. İşlər görür. Bir var, sənə bir dərəcə. Cəmiyyətdə xeyri var onun. Bir var həvəskar, bir var sənətkar. Onlar həvəskardır. Ta həvəskar tamam da başa düşdüm, təkərin altına girməyə həvəskardır. Onlar ki, pul qazanmaq eşqinə. Onlar ki, bir dəfə yıxılandan sonra ikinci dəfə ona oturmurlar. Bir daha uyub son, mən ki gördüm gördüyümü. Və salam. Bir dəfə yıxılır, ondan da şey, tamam. Sən deyirsən, mən deyirəm, dəfələr də avar eləmişsən. Yenə də sevirsən, yenə də həvəslə. Bağlı. Çünki sən bunu sevirsən. Bir ömür boyu motosiklet. Sən bunu sevirsən. Sən buna yəni belə çıxmasın sevgi ilə yanaşırsan. Bəzilər kimi həvəskar yox. Bir ömür həyatda qalaq, bir ömür motosiklet sürək. Davay. Özü və vicdanı olan heç kimin təhlükə yatmaz. Öpürəm. Özündən müğayət ol, ehtiyatlı ol. Öpürəm. Ba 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 Böyür qapı getdi. Böyür qapı getdi elə biz ki. Heç də yoxdur, yəni belə də olmalıydı. Çıxmalıydı mənim qabağıma. Mən siqnal verməliydim, girmə təhlükəsi yaşamalıydım. Burada sürüb getməliydi, hə? O necə rahatdılar ola, Qurana onda olsun, necə rahatdılar. Vay, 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 vay. Bunlar da nömrəsizdir. Gördüyünüz kimi, qırmızıda da gözləyirlər. Diyanlar qırmızıda. Yəni, bunlar da keçə bilərlər də. Keçib qayda poza bilərlər, rahat. Çünki nömrə yoxdur üstündə, cərmə gəlmir, bir şey gəlmir. Amma görürsünüz ki, bəzilərində, yəni hamısına şamil eləmək lazım deyil də, bəzilərində bu moto mədəniyyət, yol mədəniyyəti var. Həm özlərini risk atmırlar, həm də ki, yolda bu maşın sürənləri, piyada gəzənləri fərqi yoxdur da, heç birini risk atmırlar. Ən azından normal yollarını sürürlər. Özü heç ara da işləmirlər, belə maşının arxasına düşüb gedir. Düzdür, bundan kubu elə yüksək deyil, amma bəzən olur da. Baxırsan ki, tap-patap qaqam girib, elə bir şumax idi. Maşından arasıyla gəlir. Favorotnikla falan, yəni qayda qanunda. Yəni bu da təsadüfdür, yəni birdən fikirləşərsiniz ki, Kamal yolda kimisə örgətdi, çıxdı qabağına çəkdi, yox. Mən neymə lazım, heç onları tanımıram. Nə oldu qaqaş? Sağmasıqdı. Niyə sönmüşdü? Hə? Ona görə yanmışdı o. Ay, yolun ortasında saxlayarlar, zəng gəlib. Ehtiyatlı ol günə biraz. Sağ ol.
Amma da deyirəm, yəqin pensiyanı zadı qutarıb. Yüzilin başı bir tane kola koyduk bura. Bu kameradır. Çekiliş eləyirəm. Qaydaları da almışam da. Hə. Küləy zad bırakmır da. Burada da matkaya sürən Yusuf Ahokka çıxardı bə. Ona göre bırakmışsınız. Hop şimdi problem idi biz başını. Hə? Sözə qulaq asmırlar. Bay bir daha sual verim. Bir 5 tane maşın diyelim ki xuliqanlıq eləyir. Avto xuliqanlıq. Yox misal üçün. Yolda 5 tane deməyə 50 tane deyək. 50 tane maşına göre bir 5000 maşını pis çıxartmaq düz bir şeydir. Gəlsin normal normal da çıxıb getsin. Gəlmirlər. Gelir o baştan girir arada. Gelip öyle buradan atmaya çıkıp. Ya baba harada girmişsin? Kim neyin cazalı? Sen gelip yakınlaşmazsan bana. Hadi bak bağırın. Demezsin de ben adresi göster. Kulay kesin şeyde. Sen gelirsen girirsen o baştan bana haber ver. Ha görsen ama ben geldim yakınlaştım oradan da geçebilirdim. Ha prosu yakınlaştım gözledim. Ama arada sen bize bağış edin. Bilirim he. Görsen ki ben direkt düzgün yakınlaştım. Var şehirde iki binalar. Bir de bak alt şehirde strüktür başkan. Kim istese gelip öyle sokulup girebilir. Yok ümumiyyətlə şehirdeki binalarda da muhafizə varsa zaten kimisi heyetine icazəsi girə bilməz. O struktur her yerde elədi. Burası indi biraz bəzi bir yerlerde. Bilir o başdan ara yoldur, ara çoxdur. Sonra gelir burada başlayın ki görəm ha sen oradan girmişsin. Yaxşı dedin gələn sefer ben de oradan girerim. Oradan girmişsin. Bir oradan girmişsin. Niye oradan girmişsin icazəsi? Oradan girmişsin ki de oradan da çıxdır. Burada niye gelir? Ha düz. Burada da başta signal verilir. Cəmaatla məzələnirsən. Ben bilirəm bunu axıran deyilir. Bunlar komendantlar. Ha Allah canı sağ olasın. Ben indi hörmət edirəm. Açıram buraxıram. Bu başka şey. Sen gel bir yaxınlar. Bilirəm ben bu adresine gelmişim. Giriş o baştan değil ki. Giriş buradan. Düzdür. Düzdür dayı. Ben de ki plan yere girdim. Başka. Ben de gelmişim girmişim ayakta. O. Doğru için başkıza böyle böyle aktarmağa. Ha düzdür. Gel buna başa sağlam. Ya altta geçsin. Bu binaya gelmemişsin, o bizim binaya gelmemişsin. Düzdür, düz. Böyle sert gelenler var. Düzdür. Sağ ol Dayıcan. Bütün bu şoförler iki tane şeyden, sürücüden narazıdır. Bir taksi şoförü, bir de matik esiren. İkimiz de yanmışıq yanmaya. Bunlar da yine bilmirəm da. Hı. Deyirəm 5-10 nəfərin şotuna, hamının adı pis çıxır da. Əlbəttə ki. Motosiklet sürən deyəlim indi 1000 nəfər, 11, 100-ü 150-si hoqqa çıxartsın. Da hamısı elə deyil axı. Yenə neyni də? Sənə kimi sürənlərdən danışırıq sürücü ilə. Hoqqa çıxardan, adımızı pisə çıxardan. Köhnə bir nə videolar ala? Nə videolar? Başa şantaj eysə məni? Şantaj eysə, rüşvət tələb eysə məndən? Motosiklet edmə deydin? Çağır sığortan. Çağır. Eydun arka tərəf. Normal sür, çəkib paylaşacağım sənə də. Xətti çox keçmə, çəkir o. Xətti çox keçmə, çəkir o. 36 manat. Yarım günün maaşı, bir günün maaşı getdi bir şey. Gəldim sizə çatdım ki. Nə? Gəldim sizə çatdım ki. Sən çatmısan deməli mən yavaşlayıram ona görə. Bu bahalıdır, bu girsin içeri. Bahadır, baha. Baha dəndə uzaqlaşıb 2 manat olardı. 9 min deyə. 2 manat, 2 manat. Ne kadar? 2 manat, 2 manat nedir dayı? Qoy moped orada qalsın. Qoy moped orada qalsın, bu bahadır, girsin içeri. Elə bir Rolls Royce'dir. Burada deyansın.
Vay vay vay. Gördün de, gördün. Bu kadar vaxt dedi, üstüne gelmişti. Daha dedi ki, yok budur. Hə? Sən istəyirsən mənim işimə çıxasınlar? Yo, əlbəttə ki, yo, estağfurullah. Özünüz elədir. Sən, dayı, sən başladın. Dirən ki, pahalı maçıq etdi. Gördün bir 50 min, 100 min qiymət girdi içəri. Bir də səni kimi deyirdi. Getdi içəriyə, qaldırın daltı kərisi. O, bu motosiklet içəri girdi. Qaldırın daltı kərisi, hə? Kişi sürür. Nə qəşək yerdi bura. Bu, bir dənə sürüm də burada. Eləyir çıxdı. O da bir kuru, iki kuru gülüyordum çıxışırlar. Aya, qaçıram, nə? Motosikleti kaldırıp da o teker üstünde darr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 
da çörenə bahis olsun. Dur da da cəhənnəm ol. O bu müdür də çağırdı. Müdür oradan çıxdı. Gəl bir bana motosikletləri bura qoymuşlar. Hə, görsən hansısa şərəfsizə görə biz əziyyət çəkirik. Bəli, bax o şərəfsizə görə. Budur da qardaş. Salam aleykum. Onda gəlib buraya mənə deyir, danışıram ona. Bir daha şərəfsiz də nəyin etdiniz? Deyirəm bəs mən də səni kimdə? Əlbəttə ki, sən də işdən çıxasın deyirsən ki. Təbii ki, elə bir riski varsa mən motosikleti saxlayıb peşkom gedərəm. Vallahi. Burada nə var? Yoxsa mən nəyim? Buraxırdım da motosikletə gedirdim. Düz deyirsən dayıcan. Allah səndən razı olsun. Vallahi düz deyirsən. Düz deyirsən. Bir peşkom qalsın. Axşamın xeyir xala oğlu. Yola çıxanda bax da sənin başqodun. Fikirlisən, bax mən də qəzalı adamam. Təzə çıxmışam qəzadan. Girərəm maşınıma, ölərəm, şikəst qalaram. Başa düşdün? Yəni mən öldüm, çıxdım, getdim, sən qalacaqsan. Nə demək istəyirəm? Hə, ehtiyatlı ol günah.